Gəncə Dövlət Universitetində bu il ali məktəbi bitirən bakalavr və magistrlar üçün məzun günü təşkil edilib. Çıxışlarda məzun olan 1928 nəfərə ölkəmizə layiqli vətəndaş olmaq, yələnlikləri ixtisaslar üzrə peşəkar kadr kimi fəaliyyət göstərməyə arzulanıb. Qalib xalqın məzunlarının həmişə dövlətimiz, xalqımız və qəhrəmanlarımızla qürur duymaları tövsiyə olunub. Vətən müharibəsində şəhid olan qəhrəmanların, o cümlədən Gəncə Dövlət Universitetinin 16 şəhid məzununun xatirəsinin daim əziz tutulduğu vurğulanıb. Universitetin tədris ilində əldə etdiyi nailiyyətlərdən danışılaraq beynəlxalq konfransların təşkili, xarici ölkələrin ali məktəbləri ilə əməkdaşlığın genişləndirilməsi, müəllim tələbə mübadiləsi istiqamətində addımların atıldığı xatırladılıb. Məzun günündə universitetin ictimai siyasi həyatında fəallıq göstərən, təhsildə fərqlənən bir qrup məzuna fərqli fərman təqdim olunub və konsert təşkil edilib. Universitet tələbələrinin ifasında vətənpərvərlik mövzusunda mahnılar səsləndirilib, rəqs qruplarının çıxışları alqışlarla qarşılanıb. Bu pandemiya ilə bağlı olaraq 2 il idi bu cür məzunlarla görüş keçirilmirdi və çox şükürlər bu gün bu məzun günü keçirilir və göründüyü kimi tələbələrin hədsiz dərəcədə böyük axını var. Və eyni zamanda bugünkü tədbirimizdə şəhid ailələri, qazilərimiz iştirak edirlər və hər bir məzunumuza can sağlığı arzulayıram, aydın səma arzulayıram, sülh arzulayıram və bir şey deyim ki, bugünkü məzunlarımız qalib ölkənin məzunları kimi universiteti yekunlaşdırırlar.